Salam mənim əziz izləyicilərim. Mən doktor Behnam Kazimi, cərrah uroloq androloq. Uzun müddət Azərbaycanda fəaliyyət edirəm, həmçinin Kanadada. İndi uroloji tədqiqat mərkəzində UBC universitetində olaraq da məşğulam. Mövzumuz bu gün cinsi zəiflikdir. Cinsi zəiflik həmişə biz demişik, cinsi zəiflik başqa bir xəstəliklərlə bağlıdır, amma cinsi zəiflik mənası odur ki, kişilərdə ereksiya alınmasın. Tez erkən boşalma yaransın bunlarda və ya həvəs olmasın. Xanımlarda da həmin mövzu var, yəni həvəssiz yaşayırlar və ola bilər ki, psixoloji durumlarda da bunlarda problem olsun və heç meylsiz olsunlar. Ona görə, əgər belə problemlər varsa, çəkinmədən Smart Med klinikasına mən doktor Behnam Kazimiyə müraciət edə bilərsiniz. Əminliklə bu problemlərlə qutara bilərsiniz.